2020-ci ilin 8 noyabrı Azərbaycan tarixində əbədi qalacaqdır. 28 il yarım erməni işğalında qalan Azərbaycanın dilbər güşələrindən olan Qarabağın incisi Şuşa şəhəri Azərbaycanın müzəffər ordusu İgid oğulları tərəfindən azad olundu. Şuşa Azərbaycanın tacıdır deyən dövlət başçısı İlham Əliyev 27 sentyabr tarixində başlayan əks hücum əməliyyatı zamanı xarici mediaya verdiyi müsahibələrində işğaldan azad edilmiş ərazilərlə bağlı danışarkən Şuşanın Azərbaycan üçün əhəmiyyətini vurğulayaraq əlbət ki, Şuşasız bizim işimiz yarımçıq olar deyə bildirmişdi. Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan edən prezident məhz ilk olaraq Şuşa rayonuna xüsusi nümayəndəsini təyin edir. Şuşanın Azərbaycan tarixində xüsusi yeri var və Şuşanın bərpası, dirçəlməsi hamımızın işidir deyən prezidentin sözlərini bəzi məmurlar fürsət bilərək Şuşa ilə bağlı lüzumsuz təkliflərlə İlham Əliyevə müraciət ediblər və prezidentin tənqidinə məruz qalıblar. Mən indi müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm, artıq gözlər tikilib oraya. İndi oraya elə bir ki, hücum gözlənilir. Zəbt etmə hücumu. O torpaq mənim, o torpaq sənin. Oranı mənə, buranı sənə. Amma mən bunların hamısını cəzalandıracaqam. Hamısını. Özü də necə lazımdır. Məmurlar öz yerlərini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm. Məmurlar paytaxtı elan etməmişəm. Ona görə hər otursun yerində, öz işi ilə məşğul olsun. Məni də əsəbləşdirməsin deyə bildirib Prezident İlham Əliyev Dövlət Televiziyasına verdiyi müsahibəsində. Şuşa şəhər sabiq icra başçısının müavini Şuşa şəhər sakini keçmiş məcburi köçkün Kərim Kərimli prezidentin məmurlarla bağlı düzgün göstəriş verdiyini və fikirləri ilə razı olduğunu qeyd etdi. Prezidentin ilk olaraq Şuşa şəhəri üzrə səlahiyyəti nümayəndəsini təyin etməsi Şuşaya olan xüsusi diqqətin təzahürü önəmin göstəricisidir. İnanıram ki, Aydın Kərimov prezidentin ona göstərdiyi etimadı doğrulacaq və Şuşanın inkişafı, məşhurlaşması Şuşa rayonundakı əhalinin problemlərini öz səlahiyyəti çərçivəsində həllinə çalışacaq. İnanıram ki, o işinin öhdəsindən mütləq gələcək. Yerli rəhbərlikdən də çox şey asılıdır. O ki, qaldı məmurların Şuşa ilə bağlı planlarına, onu deyə bilərəm ki, Şuşanı abadlaşdırmaq, inkişaf etdirmək, tarixi görkəmini qaytarmaq lazımdır. Amma Şuşaya aid olmayan şəhərin səfasını, gözəlliyini əskildəcək yamaqları vurmağa ehtiyac yoxdur, deyə bildirib Kərimli. Onun fikrincə, Şuşanın keçmiş şöhrətini qaytarmaq üçün iqtisadiyyatı bərpa etmək lazımdır. Şuşa şəhəri bütün Azərbaycan xalqınındır, bütün türk dünyasınındır, müsəlman dünyasınındır. Mən inanmıram ki, Azərbaycan xalqı, Azərbaycan ziyalıları, Azərbaycan hökuməti və həmçinin Şuşallar bu qədər məşəqqətlə, bu qədər şəhidlər verərək, gənc ömürlər qurban verərək Şuşanı işğaldan azad etsin və daha sonra ona qarşı saymaz yana davranışlarla, öz şəxsi maraqlarını güdərək, şəxsi qazancı naminə Şuşanın daşı Şuşa torpağına zərbə vurmaq fikrinə düşənlərə imkan versinlər. Və bir şey də qeyd etmək istərdim ki, qanunu, qanunçuluğu yerlərdə elə tətbiq etmək lazımdır ki, nəinki Şuşada, digər ərazilərdə də öz marağı üçün addım atmaq istəyən məmur həmin qadağa mexanizmi ilə üzləşsin, başa düşsün ki, bunu etmək mümkün deyil, hətta filan yeri ver mənə deyə müraciət etməyə belə utansın deyə Kərim Kərimli sözlərinə əlavə etdi. Məsələ burasındadır ki, əvvəlcə mən bir daha düşmənin yatıb-yatmaması məsələsində qayıtmaq istəyirəm. Bu məsələ bir dəfəli həll olub. Heç vaxt bundan sonra Azərbaycan xalqı Şuşanın bir çınqılın belə düşmənə verməyəcək. Bu aksiomadır. Amma təxribatlar ola bilər ki, bu təxribatlar Şuşanın nüfuzuna zərər vura bilər ki, bunun gəzici, mədəniyyət mərkəzi kimi, turizm mərkəzi kimi Şuşa bilirsiniz ki, uzun müddət bütün SSR-də sanatoriya və turist mərkəzi olub. SSR-i əhəmiyyətli sanatoriya zonası idi. Şuşada biz bundan adətən az danışırıq. Amma Şuşa sanatoriyası və Şəfa turist bazası bütün keçmiş ittifakda məşhurdur və SSR-in 15 respublikalarının hər birindən istirahətçilər və müalicə üçün insanlar axın-axın gəlirdilər. Yəni Şuşada ümumiyyətlə yayda Şuşanın şəhərin əhalisi 2 dəfə, 3 dəfə artırdı bəzən. Bəzən
El ordusu sanatoriya dolurdu, turbaza dolurdu, mehmanxana dolurdu, şəxsi evlər dolurdu, qohum-əqrabi evlər dolurdu, kirayə evlər dolurdu, məcbur olub çöldə çəməndə çadır qururdular. 10 minlərlə adam Şuşaya hər yay istirahətə gəlirdi, axırıncı dəfə 87 dolub, 88-dən sonra zəiflədi. Sözümün canı odur ki, hər hansı bir kiçik təxribat şəhərin mədəniyyət mərkəzi kimi, turizm mərkəzi kimi cəlb ediciliyinə ziyan vura bilər. Mən bunu da vurğulamaq istəyirəm ki, yəni hər şeyə qarşı həmişə hazır olmalıyıq və tədbir görməliyik. Səlahiyyətli nümayəndədən başlayaq sizin dediyiniz kimi. Azərbaycan Respublikası Prezidentinin Şuşa şəhəri üzrə səlahiyyətli nümayəndəsi təyin olunub və sizin də qeyd etdiyiniz kimi bu Şuşaya olan xüsusi diqqətin də bir təzahürü və göstəricisidir ki, önəmin göstəricisidir ki, birinci məsuliyyət təyin olunub. Mən inanıram ki, Cənab Aydın Kərimov Prezidentin ona göstərdiyi etimadı doğrulacaq və Şuşanın inkişafı, məşhurlaşması, Şuşa rayonundakı əhalinin problemlərinin öz səlahiyyətlərinə aid olan hissəsinin həlli və s. bu məsələlərdə çox ciddi çalışacaq və həqiqətən də inanıram ki, o işinin öhdəsindən mütləq gələcək. Yerli rəhbərlik də, yerli rəhbərlikdən də çox şey asılıdır. Məsələ burasındadır ki, həmin sizin qeyd elədiyiniz məmurların Şuşa şəhərində, Şuşa ərazisində nə isə etmək barədə planları haqqında belə deyək. Məsələn, bir nümunə deyim sizə, Şuşa şəhərində işğaldan əvvəl balaca bir kiçik köş var idi, o köşün kiçik bir pəncərəsi vardı, orada ağ saçlı çox mehriban bir qadın Aftab Bəlibəyova əyləşirdi və Şuşalılar oradan yaxınlaşıb bilet alırdılar ya təyyariyə və ya qatara. Yəni, Şuşa şəhərində nəhəng bir belə deyək ki, müəssisə tikməyə o sahələrə aid ehtiyac yox. Çünki indi internet təsiridir, asırsan kompüteri dünyanın istənilən yerinə biletini sifariş verirsən və gedib həmin uçacağın məntəqədə də həmin sifarişin əsasında təyyariyə minib istədiyin yerə gedirsən. Və Allahın şükür ki, Füzulidə prezidentin göstərişi ilə böyük bir aeroport dikilir və uçuşlar da, beynəlxalq aeroport uçuşlar da oradan olacaq. Şuşa şəhərindən cəmi cümlətəni indi verilən məlumatlara görə artıq 85 kilometr məsafədə olacaq. Yəni, Şuşanı inkişaf elətdirmək lazımdır. Şuşanı genişləndirmək lazımdır, bəzəmək lazımdır, abadlaşdırmaq lazımdır, tarixi görkəmin qaytarmaq lazımdır. Amma o şəhərə aid olmayan, o şəhərə yamaq kimi görünəcək, o şəhərin səfasını, şəfasını, gözəlliyini əsildəcək yamaqları qurmağa ehtiyac yoxdur. Yəni, deyək ki, meşə onda gözəldir ki, meşənin qoynunda bülbüllər cəhcəh qurur, vəhşi heyvanlar yaşayır, gül çiçək bitir, insanlar istirahat edir, çal-çağır səsi gəlir, xanəndələr oxuyur və s. Meşə onda gözəl olmur ki, onun bağrını yarıb 5 metr hündürlüyündə, 1 metr qalınlığında hasar çəksin. Yəni, bunlara ehtiyac yoxdur. O cümlədən, misal üçün, İsa bulağının meşəsi, İsa bulağı bütün məşhur, bütün aləmdə məşhur bir bulaqdır, istirahat mərkəzidir. Amma çox az adam bilir ki, İsa bulağından bir qədər meşənin dərinliyinə gedəndə daha gözəl və daha səfalı bir yer var, ona soyuq bulaq deyirdilər. Və soyuq bulağa hər adam gedib çıxa bilmirdi. Amma o soyuq bulaqla İsa bulağının arasında nəhəng bir hasar çəkib, birini özünə götürmək bu Azərbaycan xalqının maraqlarına zərbə vurmaq. Mən tamamilə razıyam ki, prezident düzgün göstəriş verir ki, belə şeylərə son qoymaq lazımdır. Amma Şuşaya investisiya təbii ki, qoyulmalıdır. İnkişafı üçün pul qoyulmalıdır, kapital qoyulmalıdır və ondan da bəhrəsi götürülməlidir. Yəni, biz həmişə hələ işğaldan qabaq Şuşanın keçmiş şöhrətindən danışırdıq. Adamlar deyirdilər, məmurlar və s. deyirdilər ki, Şuşanın keçmiş şöhrəti bərpa olunmalıdır. Bizim bir çox zarafatçıl bir müəllimimiz vardı, müsiqi müəllim, Oxtay müəllim. O da deyirdi ki, keçmişdə hər bulağın başında bir məclis qurub çalıb oxuyurdular, ona görə ki, keyfləri köykdür, iqtisadiyyatları yaxşı idi. Şuşanın keçmiş şöhrətini qaytarmaq üçün iqtisadiyyatı bərpa etmək lazımdır. Dediyim odur ki, yəni şəhərə ləşə kimi, yamaq kimi görünməyəcək tədbirlərdən kifayət qədər görmək lazımdır. O, sizin vurğuladığınız kimi, Şuşa şəhərində bütün Azərbaycan xalqının, bütün Türk dünyasındır, bütün müsəlman dünyasının indi bilirsiniz kəndə İslam mərkəzi kimi elan edilməyə hazırlıq edib. Bəli, təklif də olunubdur. Bəli, bəli, İSESCO-nun bu rəhbəri burada olarkən Azərbaycanda və mən heç cürə inanmıram ki, Azərbaycan xalqı bu qədər məşəqqətlə, bu qədər zülümlə, bu qədər qurbanlar verərək, bu qədər şəhidlər verərək, bu qədər gənc ömürlər, gənc insanlar itirərək
Mən nəhayət biraz belə pis çıxmasın deyim. Bu qədər pul xərcləyərək, bu qədər əsəblər, prezidentdən deyirəm adicə sıravi bir adama qədər, bu qədər əziyyət çəkərək işğaldan azad etsin dünyanın incisi, mirvarisi olan bir şəhəri. İşğaldan azad etsin və sonra ona qarşı bu qədər belə saymaz yana, bu qədər necə deyim, öz şəxsi marağı güdərək, ona zərbə vurar, öz qazancı naminə Şuşanın hansısa bir daşına zərbə vurmaq fikrinə. Yəni inanmıram ki, Azərbaycan xalqı, Azərbaycan hökuməti, Azərbaycan dövləti, Azərbaycan ziyalıları, o cümlədən də Şuşalılar buna yol versinlər. Gələk sizin dediyiniz məsələyə, mən o müsahibədə Qaşam Aslanovun adını çəkmişəm. Qaşam Aslanov Şuşa Rayon Partiya Komitəsinin birinci katibi işləyib və bütün Şuşalıların yaddaşında demək olar şəmşəlik qalıb. Hətta bu gün onun üzün görməyən adamlar vaxtilə, məsələn gənc nəsil onu görmür. Amma yenə onun haqqında onu görmüş adam kimi danışırlar. Çünki o qədər o adamın işlərini bilirlər ki, məsələn çox işlər var, mən burada sadalayıb axtarmaq istəmirəm. Bunun nümunə üçün ona görə çəkmişəm ki, yerli rəhbərlərdən çox şey asılıdır və çox şey asılı olacaq bundan sonra da. Yəni belə bir pis çıxmasın, səmimi deyirəm. Prezident bütün günü telefon əlində Şuşa ilə danışmalı deyil ki, ölkənin 1000 dənə işi var, xalqın 1000 problemi var, beynəlxalq siyasət var, müdafiə ordu filan, o qədər iş var ki. Amma yerlərə qoyulmuş adamlar, yerlərə təyin olunmuş rəhbərlər bu məsuliyyətin ağırlığını dərk edərək o işi qəbul etməlidirlər. Əgər sən bu işi bacarmırsan, bunun öhdəsindən gələ bilməyəcəksən, sənin elmi, mədəni, bilik potensialın buna kifayət deyilsə və bütün bunlardan daha çox qeyrət, təpər, namus, vicdan ondan danışdır. Bütün bunlara sənin gücün çatmayacaqsa, bəri başdan imtinə eləməlisən. Və yaxud nə zaman ki gördün, daha bu sən girən kol deyil, onda üzr istəyirsən ki, mən bağışlayın, mən bacarmadım. Yəni bu bir mədəniyyət olmalıdır. Əgər sənə etibar edilirsə, dövlət başçı səviyyəsində sənə etibar, etimad göstərilirsə, sən bunu canla, qanla, başla cavabdeh olmalısan və yerinə yetirməlisən. Bir şey də xüsusi vurğulamaq istəyirəm ki, rüşvətxor, əl-əyri, oğru və s. tipli adam üçün namus, qeyrət, vicdan anlayışları biraz belə bizim dilimizdən səslənir, onun üçün gülməlidir. Amma qanun məsələsi var. Mənə belə gəlir ki, qanunu, qanunçuluğu elə qorumaq lazımdır ki, yerlərdə elə tətbiq etmək lazımdır ki, hətta Şuşa şəhərin deyil, ümumiyyətlə haradasa öz marağı üçün istənilən bir addım atmaq istəyən məmur həmin o qadağa mexanizmindən üzləşsin. Başa düşsün ki, bunu eləmək mümkün deyil. Hətta müraciət etməyə belə utansın ki, necə yəni sən utanmırsan, gəlib deyirsən ki, filan yeri ver mənə. Yəni o dərəcədə bizim işğaldan azad olunmuş rayonlarımızda həssas olmaq lazımdır və bu danışdığımız bax məhz bu mövzunu yekunlaşdıraraq demək istəyirəm ki, siz bilirsiniz ki, Qarabağın işğaldan azad olunmuş ərazilərində belə deyək ki, yeni həyat qurulmaq, bu prezident də göstəriş verib belə. İndi mən dəqiq bilmirəm, Mixail, ancaq mətbuatdan aldığım məlumatlardır ki, ağıllı şəhər, ağıllı qəsəbə, ağıllı kəndlər salmaq planları var. Hətta belə yox, hər kəs öz dədə-baba yurdunda ev tikiləcəksə də belə hər şey yeni olacaq. Hər şey təzə olur. Hər şey. Ona görə də birbaşa təzə ənənələri də sıfırdan burada tətbiq etmək lazım. Mənə belə gəlir. İnsanları elə öyrətmək lazımdır ki, yeni yerlərində. İnsanlar daha çox pozuntuya, daha çox belə deyək ki, əyriliyə deyil, düzlüyə, qanunluğa, qanunçuluğa, qanunlara əməl etməyə meyilli olsun.